Salam uşaqlar. Mən Məhəbbət Əzimov adını Ataçixilikə Tam Orta Məktəbin 7-b sinif şagirdim Bəkirli Zəhra. Mən bu gün sizlərə 6-cı sinifdən bacardığımız qədər bütün mövzular üzrə ö, mövzuların izahını verəcəm. İndi isə bizim ilk mövzumuz olan sadə və mürəkkəb ədədlər haqqında məlumat alaq. Görək sadə və mürəkkəb ədədlər nədir? Əvvəlcə başlayaq sadə ədədlərdən. Sadə ədəd, məsələn, yazıram 7 rəqəmi yazıram, bir də 2 qatı olan 14 ədədini. İndi hansı sadədir, hansı mürəkkəbdir? Gəlin aydın edək. Baxın, 7 ədədi sadəcə 1-ə bölünür və özünə bölünür, yəni 7-yə. Əgər hər hans -hans hansı bir ədəd sadəcə 1-ə və özünə bölünürsə, deməli bu ədəd sadə ədəddir. İndi gəl 14 ədəlinə baxaq. 14 ədəlinin isə 1-ə bölünməy olar. Cavab 14 edər. 14-ü özünə də bölünə olar. Cavab 1 edər. Amma 14 ədədi bundan başqa 14 2-yə də bölünə bilər. 14 7-yə də bölünə bilər. Burda isə sadəcə özündən 1-dən başqa 7 və 2-yə də bölündü. Deməli bu mürəkkəb ədəddir. Sadə bütün ədədlər 1-ə və özünə bölünə bilər. Amma ki, sadə ədədlər yalnız 1-ə və özünə, bölün özünə bölünə bilər, çünki başqa ədədlərə bölünmürlər. Mürəkkəb ədədləri isə 1-ə və özündən başqa başqa ədədlərə də bölünür. Buna görə də onlar sadə və mürəkkəb ədəd olaraq anlaşılır. İndi gəlin bura müxtəlif ədədlər yaza və hansının sadə, hansının mürəkkəb olduğunu izah edək. Məsələn, 74 17 14 76 Sizcə bu ədədlərin hansı sadə, hansı